Herkese salam, müəllim hazırlıq mərkəzinin test bankından natural ədədlər bölməsinin 4-cü testinin suallarının izahına baxacaq bu gün. Gəlin başlayalım. Birinci sualda bizə deyir ki, AB 7 çıxaq AB bərabərdir 520 olarsa A üstəgəl B cəmini tapın. Uşaqlar bunu necə yazırıq? Deməli, burada AB 7 çıxaq AB. Bu AB 7 təli onluq 100'dir. Düzdür, 100A üstəgələk 15 üstəgəl 7 çıxaq 10A çıxaq B. Aslında burada üstə qalbi olmalıydı. Təbii ki, qabaqda mənfi var deyə bu olur çıxaq B. Bərabərdir 520. Sadələşdirmə aparsaq 7-ni o tərəfə keçirsək 100A'dan 10A, 90A, 11'dən B, 9B. Bərabərdir 513. Buradan 10A üstə qalbi bərabərdir. Hər tərəfi 9'a bölürük, eləyir 57. Yəni buranı da, bunu da, bunu da. Bura 10A üstə qalbi nə deyil? 2 rəqəmdə dədən asılışı da AB. AB 57. Deməli A5'dir, B7'dir. Bizdən 5A üstə qalbini istəyir. 5 üstə qalbi 7 cavab 12. İkinci sualda bizə deyir ki, uşaqlar, deməli, iki natural ədədin kvadratları fərqi 23'dür. Bu ədədlərin hasilini tapın. A kvadrat çıxaq, B kvadrat 23'dür. A çıxaq, B, A üstə gəl, B bərabərdir 23'ə. Deməli, 23 sadə ədəd olduğundan vuruqları 23 və 1'dir. Onda A üstə gəl, B 23'dür, A çıxaq, B 1'dir. Bunu da sistem təhlili kimi tərəf-tərəfə toplasaq, düzdür, 2A bərabərdir 24, oradan A 12. A 12'dirsə burada yerinə qoysaq, B-ni asanlıqla 11 tapmış olarıq. Bizdən A vurulsun, B-ni istəyir, bu ədədlərin hasilini tapın. Cavab bizdə 12-ni 11-ə vuraraq 132 eləyər. Üçüncü sualda belə bir ədəd verib, deyir, x-in hansı qiymətində bu ədəd 9-a bölünər. 9-a bölünmə qaydası nədir? Ədədin rəqəmlərinin cəmi 9-a bölünərsə, həmin ədəd 9-a bölünər. Bizim ədədin rəqəmləri cəmi 13 üstə gəl 2x-dir. Deməli, bunun 9-a bölünməsi üçün bu ya 13-ün üstünə elə ədəd gəlmək lazımdır ki, 18 eləsin, ya da 18'dan sonra 9'a bölünən ədəd nədir? 27'dir, ya da 27 eləsin. O da 2'ni deməli elə bir ədəd yoxdur da, naturaldan söhbət gedir təbii ki. Bu 13 üstə 5 yanında 18 eləyər. O da 2'ni gərək 2,5-ə vuraq, o da qaydaya ziddir. Bura 2,5 yaza bilmərik. Ona görə x 7'dir. 2'ni 7'ye vururam, 14, üstünün 13 yanında 27'dir. Deməli x 7'ymiş. Dördüncü sualda 2A natural ədədin rəqəmləri cəmi 22'ye bərabərdir. 2A kvadrat ədədinin ədədinin 3'ə bölünməsindən alınan qalığı tapın. A ədədinin rəqəmləri cəmi 22'dir. 2A kvadratının 3'ə bölünməsindən alınan qalığı istəyir. Ədədin rəqəmlərinin cəmi 3'ə bölünürsə, həmin ədəd 3'ə bölünür. Deməli, onda bu 2A kvadrat 2 vur A vur A'dır da, düzdür. 22'ni 3'ə bölərəm, qalıqda 1 qalar. Onda 2 vuraq, 1 vuraq. 1 cavab eləyər 2. Deməli 2A kvadratının 3'ə bölünməsinə alınan qalıq deməli 2 imiş. Sonra növbəti 90-132 parçasında tam ədədlərinin neçəsi 3'ə tam bölünür. Bu ədədi silsilədir. Düsturumuzu bilirik. Deməli AN-A1 bölək D üstə gəl 1'dir. D3'dür. 132'dən deməli 90 çıxıb 3'ə bölüb üstünə 1 gələrik cavab 15 verər. Sonra 6-cı sualda verilən bu ədədin 50'yə bölünməsindən alınan qalığı tapın. 50'yə bölünməsi üçün son 2 rəqəmə baxırıq uşaqlar. Burada 57'dir, 50'yə böləndə qalıqda 7 qalır. Burada da 51'dir, 50'yə böləndə qalıqda 1 qalar. Onda yazarıq 7 vur 1'in kvadratı, üstə gələk 1. 50 deyir, 50'nin 50'yə böləndə 1 qalıqda 0 qalır. Deməli, bizim qalığımız 0'dır. Sonra növbəti, bu oldu 6. 7-ci sualda test bankı oxşar sualdır bu da. Sadəcə ədədlər fərqlidir. 9N kubu bərabərdir. M944 ədədi bərabərliyini verib. Bizdən M vurulsun N istəyir. Uşaqlar, bu bərabərlik verilibsə, deməli bu sağda duran bu ədəd bu 9-a tam bölünür də. Düzdür. Onda 9-a bölmə qaydasını tətbiq eləsək. 9 üstə gəl 4 üstə gəl 4. Bu eləyir, deməli 17 üstə gəl M. Deməli, bu 9-a bölünməsi üçün M1 olmalıdır ki, rəqəmlər cəmi 18 olsun. M-i 1 tapdıq. Onda 9N kubu bərabərdir 1944, N kubu bərabərdir 216, N də buradan 6 olur. Yəni ki, 6-nın kubu 216-dir təbii ki, N vur N cavab 6 verər. Sonra 8-ci sualda bizə deyir ki, M bərabərdir 17 üstü 17 ədədi, hansı ədədlə son rəqəmini tapın deyir. Elə bir sual olmalıdır. Deyir ki, bu ədədin deməli, hansı rəqəmlə qutarır. Daha doğrusu, belə deyək də, bax, 7 üstü 1, 7, 7 üstü 2, 49, 7 üstü 3, 343, düzdür, 7 üstü 4, 2401, 7 üstü 5, 16807. Baxın uşaqlar, hər 4 addımdan 1 bu 7 təkrarlanır. Yəni 7, 9, 3, 1, 7 gəldi. Gördünüz, hər 4 addımdan 1. Ona görə 17 üstü 17 deyil, 17-ni 4-ə bölərəm, 4 qalar, qalıqda 1. Bu qalıq 1-dirsə, deməli, bu 1-ci ədəd. Məsələn, burada qalıq 2 qalsaydı, 7 üstü 2, yəni 49, 9 ilə qutaracaqdı. 1 qalıb deyə 7 üstü 1, 7 ilə bitirir deməli bu ədəd. Cavab olur D variantı.
9-cu sualda verilən bu ədədin deməli ki, deyir 60-a bölünməsindən alınan qalığı tapın. Uşaqlar bu ədəd bu 2 3 vur 4 vur 5 7 var ha. Bu 60-a bölünür. Niyə? Çünki burada bax 3 vur 4 vur 5 var. Bu 60 eləyir. Düzdür? 60-ı da nəyə vurursan vur, bu ədəd 60-a bölünəcək. Qalır burada 2 vur 6 vur 8 hesablamaq. 2-ni 6-ya 8-ə vuranda 96. 96-nı 60-a bölürəm. 1 qalıqda 36. Deməli bu ədədin 60-a bölünməsindən alınan qalıq 36 imiş. 10-cu sualda əbob 8-in kvadratı üstə gəl 6-in, 8-in kvadratı üstə gəl 10-in 14 olarsa əkubu hesablamaq lazımdır. Gəlin əbobu tapaq. Verilən bu ədədləri sadə vurğulara ayıraq. Birinci 2-yə böldük, qalar 4-in kvadratı üstə gəl 3-in. Sonra deməli n-ə böldük, qaldı 4-in üstə gəl 3. 4-in üstə gəl 3-ü də özünə bölürəm, qalır 1. Sonra 8-in kvadratı üstə gəl 10-inə baxaq. Bunu 2-yə böləndə 4-in kvadratı üstə gəl 5-in qalır. Bu n-ə bölərəm 4-in plus 5, bu da 4-in plus 5 özünə 1. Əbob nə idi? Ortaq olan sadə vurğularının hasili. Ortaq olan sadə vurğular nədir? 2 ilə n. Deməli 2n bərabərdir 14-dür. N burdan 7-dir. N 7-dirsə, onda 49 üstəgəl 7, 56. Burada da 49 üstəgəl 14, 63. 56, 63-ün əkubunu da sadə vurğulara ayırıb tapsaq, 504 alınar, cavab olar B variantı. 11-ci sualda 54 vurax 25 vurax 28 ədədinin natural bölənlərinin neçəsi mürəkkəb ədəddir? Uşaqlar, nə edirik burada? Birinci bunun natural bölənlərini tapırıq. 54 nədir? 2 vurax 3 üstü 3, 25 5-in kvadratı, 28 də 2 üstü 2 vur 7. Bunu sadələşdirəndə belə bir ifadə alırıq. 2 üstü 3, 3 üstü 3, 5-in kvadratı bir də 7. Natural bölənlərin sayını nətər tapırdıq? Vuruqların bu üzərinə, qüvvətlərin üzərinə bir gəlməklə bir-birinə vururduq. Deməli 3-ün üstünə 1, 3-ün üstünə 1, 2-ün üstünə 1, 1-in üstünə 1. Yəni 7 üstü 1 olduğuna görə. Bu elədir 96. İndi deməli neçəsi mürəkkəbdir deyirsə uşaqlar. Burada deməli 1, 2, 3, 4. Bu sadə ədədlərdə bu 2, 3, 5, 7. Bunu çıxıram 96-dan. Bir də 1-i çıxıram. 1-i niyə çıxıram? Çünki 1 nə sadə nə mürəkkəb ədəd. Deməli 91 dənəsi mürəkkəb ədəddir. 12-ci sualda bizə deyir ki, ədədi müəllim şagirdləri hər cərgədə 5 nəfər olmaqla sıraya düzmək istədi. Amma bir şagird çatmadı. Hər cərgədə 6 nəfər olmaqla da sıraya düzmək istədi. Yenə bir şagird çatmadı. Sinifdə ən az neçə uşaq var? Deməli uşaqlar, fərz edəsək ki, sinifdə X uşaq var. Deməli bunu 5-5-də düzəndə, 1-1-də düzəndə bir nəfər çatmır da. Onda deməli, x plus 1 sayda olan şagird həm 6-ya, həm 5-ə bölünür. Yəni, onda x plus 1 bərabərdir əkub 5-lə 6-ya. 5-lə 6 qarşılıqlı sadə ədəddir, əkub 30-dur, x də buradan 29 olar. 13-cü sualda bizə yazıb ki, deməli, 2 natural ədədin cəmi 411-dir. Onlardan birinin axırıncı rəqəmi 4-dür. Əgər bu rəqəmi pozsaq, ikinci ədəd alınar. Bu ədədlərdən böyüyünü tapın. Deməli, nə olur uşaqlar? Bu, fərz eləsək ki, 474-411-dirsə cəm. Deməli, bu 2 rəqəmli ilə 2 rəqəmlinin cəmi heç vaxt 411 verməz. Və yaxud da, əgər ədədin biri, tutaq ki, 3 rəqəmli, biri 1 rəqəmli də olmaz. Çünki niyə birinin sonuna deyir ki, şeydə şərtə ziddir. Onlardan birinin axırıncı rəqəmi 4-dür. Bu rəqəmi pozsan, o biri rəqəmi alınar. 3 rəqəmli ilə 1 rəqəmli olmaz. Bu avtomatik nə olur? 3 rəqəmli ilə 2 rəqəmlinin cəmidir ki, 300, deməli, cəm 411 olsun. Deməli, onda ədəd biri xy4-dür. Bunu pozanda o bir ədəd alınırsa, o bir ədəd də xy-dir. xy4 üstə gəl, xy bərabər 411-dirsə, y buradan 7-dir. y7-dirsə, x3 olur. Niyə? Çünki y7-dirsə, bura 7 yazsaq, bunu yerinə 3 qoyaram, 10, bir də buradan yaddaşladaq, 11 versin. x3, y7-dir, onda bizim ədədimiz 374-lə nədir? 37-dir. Bizdən də böyük ədəd istəyir, cavab 374. Sonra 14-cü sualda bizə deyir ki, uşaqlar, deməli 58 oğlan və 87 qız yarışlarda hər qrupda eyni tərkibli idmançı olan komandalarda iştirak edirlər. Hər komandada neçə idmançı var? Deməli 58 ilə 87-ni ortaq sadə vurğulara ayıraq. 2 3 29 29. Deməli 58 oğlan 87 qız varsa, deməli hər komandada 2 oğlan 3 qız var. Komandada onda 5 nəfər adam var. Ortaq olmayan sadə vurğuları götürüb cəmləyirik. Sonra 15-ci sualda bizə deyir ki, fərq azalandan 43 vahid kiçik olarsa çıxılanı tapın. Fərq, azalan, çıxılan fərq. Fərq azalandan 43 vahid kiçikdir. Yəni, S bərabərdə A-43-dür. Gətirib S-nin qiymətini yerinə qoyub sadələşdirsək, B-ni 43 taparıq. Ümumiyyətlə, bu tip məsələlərdə həmişə neçə vahid az olursa, çıxılan, deməli, həmişə o ədədin özü olur. Bu da riyazi şəkildə göstərdik. Bunu 16-cı sualda deyir ki, bu 2, 7, x, 3, y ədədi 36-ya qalıqsız bölünür. X-in ala biləcəyən böyük qiyməti tapın. Deməli, 36-ı 9 vur 4-dür. Deməli, bu ədəd 36-ya qalıqsız bölünürsə, deməli, bu ədəd həm 9-a, həm 4-ə bölünməlidir.
4-ə bölünmə qaydasında bizə nə deyir? 4-ə bölmədə ədədin son 2 rəqəmi 4-ə bölünməlidir. Onda bu y ya 2 olmalıdır, ya da 6 olmalıdır. 2, çünki 32 və 36 4-ə bölünür də. Onda gəlin belə eləyək. 9-ə bölünməsi üzrə rəqəmlər cəmi. Rəqəmlər cəminə baxsaq 12 üstəgəli x üstəgəli y olur. Düzdür? Y-ə əgər 2 desək, x onda 4 olmalıdır ki, rəqəmlər cəmi 18 eləsin, 9-a bölünsün. Y-ə 6 desək, onda rəqəmlər cəmi 18, x onda ya 0 olmalıdır. Ya da 9 olmalıdır. Bizə də ən böyük qiymətini istədiyinə görə cavab x-in 9 qiymətidir. Sonra 17-ci sualda verilən bu ədədin bizə deyir ki, neçə yüzlüyü var. Bu da biz də sayaq gəlin, təhlil yonluq yüzlüyü. Burada dayandıq, buradan qabağını götürüb yazırıq. 1473 dənə yüzlüyü var. 18-ci sualda A bölünsün B bərabərdir 4-də 3 olarsa, əkob AB böl əbob AB-ni hesablamaq lazımdır. Uşaqlar, A buradan 3x-dir, B-də 4x-dir. Yəni, əkob 3x, 4x, əbob 3x, 4x-i hesablamaq lazım. 3x-dən 4x-i sadə vuruqlara ayırsaq, baxarıq ki, deməli, ortaq olan hər ikisində x-dir. Deməli, əbob x-dir. Əkob da böyük olanı 4x-i, balazada seçilməyənə vuruq. Yəni, 3-ə vuruq, onda əkob da olur 12x. X-lər gedər, cavab qalar 12. 19-cu sual, 19-cu sual. Deyir ki, ədədin... 2 rəqəmli ədədin sağına və sonuna 1 əlavə etdikdə, alınan 4 rəqəmlədə də əvvəlki ədədən 21 dəfə böyükdür. Həmin 2 rəqəmli ədədi tapmaq lazımdır. 2 rəqəmli ədədimiz olsun AB. Sağına da 1, sonuna da 1 yazdıq. Düzdür. Onda bərabərdir əvvəlki ədədin, yəni AB-nin 21 qatı. Vura olsun, 21 vuraq AB. Bunu açıq, təhlil yonluq, yüzlük, minlik. 1000 üstə gələk, 100A, üstə gələk, 15, üstə gələk, 1. Bu da 21 vuraq 10A, üstə gələk, B-dir. Burada sadələşdirmə aparsaq, 110A bərabərdir, 110A üstə gəl 11B bərabərdir, 1001, hər tərəfi 11-ə bölsəm, 10A üstə gəl B bərabərdir, 91 alıram. 10A üstə gəl B nədir? İki rəqəmli o AB ədədinin görsünüz asılışıdır. Onu deməli, bizim axtardığımız iki rəqəmli ədəd AB-miz, yəni 91 imiş. 20-ci sualda deyir ki, deməli, 20-ci sualda 2 ardıcıl cıt natural ədədin əkob və əboblarının cəmi 422 olarsa, onlardan böyüyünü tapın deyir. Deməli, əbobla əkobunun cəmi 422. İki ardıcıl cüt ədəd. Birinci ədəd x olsun, o bir ədəd x üstə gəl 2. Uşaqlar, bir şey yadda saxlamaq lazımdır ki, ardıcıl 2 cüt ədədin həmişə əbobu 2-dir, əkobu onların hasilinin yarısıdır. Deməli, onda əkob və əbobun cəmi 422-dirsə, yaza bilərək ki, x vuraq, x plus 2, böl 2 üstə gəl 2, yəni əbob, bərabərdir 422. Buradan sadələşdirmə aparsaq, bu 420, 420-ni də 2-yə vuraram, x vuraq, x plus 2, 840-dır, x kvadrasiya gəl 2, x çıx 840 bərabər 0, köklər 28, mənfi 30, naturaldan söhbət gedir deyə mənfi 30 kənar, köküdür x 28-dir. Deməli, ədədimizin bizi 28-dir, o biri də x plus 2, 30-dur. Bizə bu ədədlərdə nəyin tap deyir? Deməli, şərtdə böyüyünü tap deyir, cavab 30, o da B variantı olur. Bugünlük bu qədər, diqqətsiz görə çox sağ olun, videonu bəyənməyi, kanala abunə olmağı unutmayın.